təcrübəm az olduğuna görə ikinci yer gözləyirlər. Bir saat, iki saat keçəndən sonra ayılmışam ki, birinci qızıl medalı mən vermişəm. Qalibiyyət başqa bir sevincdir. Cənab Prezidentin sənə medalı təltif eləməyi başqa bir sevincdir. Sumqayıt şəhərində anadan olmuşam, amma Ceyranbatanda böyüyüb başa çatmışam. Ailə tərkibində 6 nəfər ibarəti, papadır, mamadır, 3 qardaş, 1 bacı. Biz uşaqlarla həyatda oynayarkən eşitdik ki, bəs baxçada karate zalı açılıb. Karate deyəndə idman zalı, biz o vaxt bilmirdik ki, karate nədir, hansı idman növü hansı nədir. Çünki çox balacaydıq, 6 yaş. Orada oynamağa getəndə bir də həmin vaxt təsadüfən idman vaxtına düşdü. Orada düzdür, şüşə kraskalı olsa da, yəni dızıb eləmişdilər də, yəni baxmaq üçün hansı uşaqlarda belə bir şey. Oradan baxanda mən sinif yoldaşımı gördüm. Mən düzdür, idmana yox, ən çox birincisi sinif yoldaşımı həvəsləndirdim. Çünki niyə görə sinif yoldaşımı oradaydı, mən yoxam. Sinif yoldaşımı həvəsləndim, getdim və o həvəsim də bu vaxta qədər davam edib. Hələ ki, idmandayam. Yəqin ki, bundan sonra da nə qədər bacarıramsa, idmanda olacam. Karitədə 6 yaşımdan məşğulam. Demək olar ki, karitə mənim üçün həyatıma çevirdi. Karitə olimpisk idman növ deyil. Biz nə üçünsə karitədə qalsaydıq, indiyənə qədər qalmış olmazdıq. İlk yarışım mən Maştağada rayon yarışı olmuşdu. Maştağada səhvələrimizə qəsəbə yarışı olmuşdu. Mən orada üçüncü yer olmuşdum. Mən əsgərdən yeni gəlmişdim və eşitdik ki, bir müddət keçəndən sonra, bir ay-iki ay keçəndən sonra eşitdik ki, bəs Karate Avropa oyunlarına daxil oldu və daha da intensiv məşqlər başladı da o vaxtdan bir yana ki, yəni sırf məqsədimiz Avropa oyunları idi. Düzdür, ondan əvvəl yarışlar da vardı, Avropa çempionatı, dünya çempionatı. Düzdür, mən o yarışlarda iştirak eləmədim. Mən əsgərdən yeni gəldiyim üçün hələ, necə deyim, formaya düşmək lazım idi. Hələ də mən bilinmirdi ki, mən Avropa oyunlarına düşəcəm, yoxsa yox. Müəyyən məşqlər oldu, bəzi yarışlar bıraxdım, bəzi yarışları getdim, elə oldu, yer oldu, elə oldu, yer olmadı. Dünya çempionatı oldu, bir 6 ay, 7 ay qabaqdır. Mən orada iştirak elədim. Üçüncü döyüşü uduzdum. Orada da öz səhvimdən uduzdum. Fransa yarışı oldu, orada da üçüncü döyüş məqlub oldum. Amma yenə həvəsdən düşmədim və daha sonra gəlirdi Hollandiya yarışı. Orada da hələ də mən dəqiq bilinmirdi ki, mən Avropa oyunlarında iştirak edəcəyəm, yoxsa yox. Çünki bir çəkidə, haradasa bir yarışa, elə mənim çəkimdə 5 nəfər, 6 nəfər gedirdi ki, bunlardan biri seçilsin ki, Avropa oyunlarında iştirak eləsin. Və onların içindən mən seçildim Hollandiyada, çünki hamısı uduzdu, mən üçüncü yer oldum və mənim üstümdə qərarlaşdırlar. Bizdə çəki dərəcələri var, yəni 5 dənə çəki dərəcələri, doğulanlarda da, qızlarda da. Ən zəif çəki dərəcəsi bizdə 60 kilo idi. Yəni, illər boyu bizdə 60 kilodu nəticə verən bir idmançımız yox idi. Biz də onun axtarışındaydıq. Düzdür, Firdosi mənə şəxsi tələbəm deyil, amma bizdə mən baş məhçi olaraq heç bir fərq qoymuram. Firdosi də bu seçimləri, bu turnirlərdə də özünü yaxşı görsətdi. Axırıncı Avropa çempionatında medal qazana bilmədi, yəni Avropa oyunları qabağı. Amma yaxşı çıxış elədi. Orada görsətdi ki, nəsə olacaq, inşallah yaxşı olacaq. Amma gəlində bir açılıq danışaq, heç kim inanmadı ki, Firdosi qızıl medal qazanacaq. Firdosidən medal gözləyir, yəni ya 2, ya 3, amma qızılı heç kim gözləmir. O da yaxşıdır ki, o halda ki, Firdosi içliyində inanırdı və sübut elədi. Sübut elədi ki, doğrudan da əziyyətimiz boşa getməyir. Çox güclü fiziki hazırlığımız, səhərlər fiziki hazırlığa, axşamlar texniki hazırlığımız olurdu. Yarışa
bir ay qalmışdı. Məni bir də digər komanda yoldaşlarımı düz də hamını göndərmədilər. Rafailə baxanda, Şahinə baxanda, Ayxana baxanda, Niyaziyə baxanda, yəni mən təcrübəsi az sayılıram. Çünki onlar məndən çox böyüdü, məndən çox yarışlar görüblər. Onlara baxanda mən təcrübəsiz idim. Məni bir daha yarışa göndərdilər, Qətər yarışına. Orada beynəlxalq turnir idi. Orada qalib oldum, gəldim, qızıl medal. Biraz da inam artdı, qızıl medal olandan sonra təbii ki, idmançının özündə böyük bir ruh yüksəkliyi olur. Daha sonra, 2 həftə sonra Avropa oyunları oldu. Birinci Bakı Avropa oyunlarını açıq elan edirəm. Qızıl medal qazananda mən bilmirdim. Mənə çox adam deyirdi ki, orada çəkiliş aparanlar deyirdi ki, bəs gəl müsahibə verir, gəl müsahibə verir, sən ilk qızıl medalı, mənə çatmırdı orada ki, doğrudan da çox sevindiydim, ora qaçırdım, bura qaçırdım, həm necə deyim, dostumu, qardaşım oradaydı, görüşəndə onlarla, hələ heç nə çatmırdı mənə. Sonra doping kontrolla gəlib düşmüşdü danımca, bir saat da ofırlanırdı, başım ona qarışmışdı. Nə biləm, valla, üstündən bir haradasa bir, bir saat, iki saat keçəndən sonra ayılmışam ki, birinci qızıl medalı mən vermişəm, düz. Himnini səsləndirib, sevinən gülən qız, üç rəngli bayrağımı göyə ucaldan qız. Himnini səsləndirib, sevinən gülən qız, qüdrətli dövlətimi sevib sevdirən qız, Azərbaycan övladı, yaşa var ol. Ürəyimdə çox inanırdım, ürəyimdə çox inanırdım, yəni bir üzə bildirməsəm də ki, yəni mən birinci yer tutacaq. Yəni ürəyimdə inanırdım ona, heç kimə də heç nə demirdim. Düzdür, bəzi elə olurdu ki, müəllimlər yer gözləyirdi, amma birinci yer gözləmirdi. Üçüncü yer, yəni ki, təcrübəm az olduğuna görə üçüncü yer gözləyirdilər. Mən də çalışdım ki, üçüncü yer yox, birinci yer olsun, belə də oldu. The technique in time. Good aggression from Farzaliev. Maresca switched off. Bu inanılmaz hissdi. Həm mən özüm idmançı olmuşam. İlk Azərbaycanda dünya çempionundan olmuşam. Çempion olmaq, birinci olmaq inanılmaz hissdi. Yəni, həm özün olanda, həm tələbən olanda. Yəni, nə deyilsə, gərək onun özü biz keçirəsə, sözlə deyiləsə də olur. Qalibiyyət başqa bir sevincdir. Cənab Prezidentin sənə mədal təltif eləməyə başqa bir sevincdir. Mənim üçün doğrudan da böyük bir önəm var. Çünki belə bir böyük bir yarışda, yəni ilk Avropa oyunları, yəni tarixi bir yarışda mən bu tarixə düşə bildim və məni Cənab Prezidentimiz mədalına təltif elədi. Daha sonra Cənab Prezident bütün idmançılarla görüşdü, məni şöhrət ordenində təltif elədi və buna görə də Cənab Prezidentə dərin minnətdarlığımı bildirirəm. Doğrudan da böyük bir sevinc hiss idi ki, bu cavan yaşda şöhrət ordenini qazanmışam.
sınavlar çoxdur, məşqlərimiz intensivdir, hazırlığımız üçün, çünki öhdəliyimiz vardır. Niyə görə ki, çünki Avropa oyunlarına məhz Cənab Prezidentimiz İlham Əliyevin təşəbbüsü ilə karate idman növü daxil olmuşdur. Bu bir ehtimadı, biz bu ehtimada doğrultmalıydıq. Onun qədər biz çalışmalıydıq ki, hər bir çəkidə layiqincə çıxış edir, hər bir çəkidə yəni, qızıl medalımız olsun. Biz də ümid edirəm ki, hesab edirəm ki, bu öhdəlikdən çıxdıq. Çünki 4-5 çəki dərəcəsindən, ümumi götürsək 10 çəki dərəcəsindən 4 qızıl medal qazanmaq, o da bir böyük göstərici, demək hesab edirəm, Avropa ölkələr, böyük qrantların sırasında olaraq. Avropa oyunlarında bizim çıxışımız, karatenin orası alınması, bütün Ümumi Karate Federasiyasının, Dünya Karate Federasiyasının həm federasiya prezidentləri, həm idmançıları, bütün karate aləmi Cənab Prezidentimizə çox sağ ol deməlidirlər. Çünki bu böyük addım idi, olimpiyadaya düşməyənlər. Orada görüldü ki, karate necə baxımlıdır, necə populyardır. Və ondan sonra qərar verildi ki, 20-ci ildə olimpiyadaya karate nümunəvi olaraq nümunəvi bir yarış keçirmək. Hər bir idmançının arzusudur ki, olimpiya çempionu olsun. Olimpiya çempionuna qədər hələ qarşıda yarışlar var. 2020 biraz çox uzaqdır. Düzdür, belə dildə uzaqdır, vaxt çox tez keçir. Qarşıda yarışlarımız var. Avropa çempionatımız var, dünya çempionatımız var. Dünya çempionatından sonra Azərbaycanda keçirilən İslam həmrəliyi oyunları var. İnşallah ümidim Avropa çempionu olmaqdır, dünya çempionu olmaqdır, İslam həmrəliyi oyunlarını udmaqdır və inşallah əgər karate 2020-yə düzdür, ümidlər böyüdür, daxil olmalıdır. İnşallah ki, 2020-yə daxil olarsa arzumun biri də daha artar, olimpiyadan dodaram inşallah. Tövsiyə edirəm ki, özlərini inansınlar. Əsas inamdır. Sən çempion olmaq istəyirsənsən, sən özlüyündə çempion olmalısın. Özün qalib gəlməlisən və inanmalısın ki, sən çempion olacaqsan. Fidosi hələ gəncdir, hələ çalışacaq onun üzərində. Çünki tək Avropa oyunlarından bitmir. Dünya çempionatı var, Avropa çempionatı, onlar qalib olmaq lazımdır. Nəsə, çempion olmuşsansa çalışmalısın ki, hər zaman o adı saxlayasın. Ailə üzvlərimə təşəkkürümü bildirirəm və təşəkkürümü bildirmək istəyirəm ki, üstümüzdə əziyyət olan müəllimlərə, ən başda olmaqla Rəhman müəllimə, Rəhman müəllim mənim şəxsi müəllimim sayılır və Rəşad müəllimə, Hüseyin müəllimə, Oqtay müəllimə dərin minnətdarımı bildirmək istəyirəm və Federasiyamızın prezidenti Yaşar Bəşirova dərin minnətdarımı bildirmək istəyirəm ki, bizə dəstək olub, qalibiyyətlərimin sayını daha da artırım, bayrağımızı qaldırım, himnimizi səsləndirir. Bu mənim üçün böyük bir fəxr hissidir.